orada? E, görmüşsünüz mü dədən çörək pulu qazanır? Boşmalıq. Panoqramanı hazırlayın. Qızlar, biraz şən, həvəslə, çəkilik. Diqqət, hamınız hazır olun. Dünyanın bir çox ölkələrində, həmçinin Azərbaycanda bugün gülüş günü kimi qeyd olunur. Dünyanın ən ciddi insanı belə bugün edilən zarafatları xoş qarşılayır. Biz də şəhər sakinləri arasında sorğu keçirdik, həm də biraz zarafatlaşmaq istədik. Bugün 1 apreldir. Aha, nə günü gedir? Allatma günü. Heç salladıblar dayı bugün? Bir il iş yerindən mən alladıb gətirirlər zarkantora. Gəlmişəm. Master deyib ki, niyə gəldi? Demirsən çağırdı. Dedə də 1 aprelin biri daxı, niyə gələsən? Alladıblar heç bugün sizi yoxsa? Yox, mən aldatmışam. Kimi? Bütün qohumlarımı. Necə? Qiyamər bir rayona gedirəm, Gəncəyə. Hamı şoka düşüb ki, sən dünən evdə idin, nə oldu birdən-birə? Dedim, bugün 1 aprel gündür, aldatma gündür. Arzumuz budur ki, heç bir zaman yəni alladılmayasınız və üzvizdə də hər zaman gülüş olsun. Çox sağ olun. Plastik yumurtaq da eşitmişsiniz? Eşitmişəm. Yemisiniz heç? Bəli, yemişəm. Axı, plastik yumurta yoxdur, mən sizi bugün anlattım. 1 aprel beynəlxalq bayram kimi qeyd edilməsə də, bir çox ölkələrdə bu günü əylənmək, zarafat etmək və bir-birini aldatmaqla keçirirlər. 1 apreldə bir-birini aldatmaq adətinin meydana gəlməsi ilə bağlı müxtəlif fərziyələr var. Axşam görüşürük, ha? Bəziləri bayramın yaranmasını qədim Roma ilə əlaqələndirirlər. Lakin burada aprelin əvvəllərində deyil, fevralın ortasında axmaqlar bayramı qeyd edilirdi. Digərləri iddia edirlər ki, bu bayram Hindistanda yaranıb. Amma burada da əsasən 31 martı gülüş günü kimi qeyd edirlər. Başqa fərziyyə görə isə 1 aprelin kökləri orta əsrlər Avropa karvanlarında nümayiş etdirilən küçə tamaşalarına gedib çıxır. Rusiyada isə bugün tam başqa əlamətlər hadisi ilə əlaqədardır. Bir dəfə Peterburq əhalisi səhər tezdən yanğından xəbər verən həyəcan siqnalının səsinə yuxudan oyanır. Amma yanğın siqnalı yalandan verilmişdi və həmin gün 1 aprelə təsadüf etmişdi. Bundan sonra Rusiyada 1 aprel günü zarafat günü kimi qəbul edildi. 1 apreli gülüş günü kimi qeyd etmək Azərbaycana SSR-dən xatirə qalıb. Hazırda dünya əhalisinin 70% 1 apreli gülüş günü kimi qeyd edir, dost tanışla zarafatlaşır. Bəli, bugün 1 aprel gülüş günü idi və biz də şəhər sakinləri arasında qısa zarafatiyana bir sorğu keçirdi və necə deyərlər, üzlərində kiçicik də olsa bir təbəssüm yarada bildiksə, nə xoş bizə. Hər zaman üzünüzün gülməsi diləyi ilə Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.